Bu şiirimi kızı Hadice adından vətən müharibəsi zamanı böyük şücayətlə savaşmış, bizim üçün, torpağı üçün canından keçən qəhrəman şəhidimiz İntiqam Abbasova həsr edirəm. Sən mənə demişdin, geri dönəcəm. İllər, aylar keçdi, sən qayıtmadın. Mənim bu yaralı xəstə könlümü niyə gəlişində sən unutmadın? Vətəni çox sevdin canından, bizdən. Tarixlər yazacaq, qoyduğun izdən. Unutsaq haqqını düşərik gözdən. Səni unutmaq heç vaxt atacan. Adın tək almışsan intiqamını. Qoymadın tökülə şəhid qanını. Səfərinlə sevindirdin hamını. Ey cənnət qoxulu, qəhrəman atam. Fəxr edir səninlə sənin Xədicən. Səni unutmaram heç vaxt ölüncən. Hər gün ağlayacağım sənsiz gizlicə. Ey cənnət qoxulum, qəhrəman atam. Ey cənnət qoxulum, qəhrəman atam.